Lobga kurbağa. Biri var idi, biri yok idi. Meşede küçük bir göl var idi. Bu göldə qurbağa sürüsü yaşayırdı. Onlar bir-birləri ilə dostluq edir və xoş həyat sürürdülər. Qurbağalardan biri isə özündən çox razı idi. Özünü hamıdan gözəl, güclü, ağıllı və bacarıqlı olduğunu zənn edirdi. Dostlarının gördükləri heç bir işi bəyənmir. Onları təhqir edir, onlara lağ edirdi. Özündən razı halda deyirdi: "Hamıdan ağıllı mənəm, hamıdan hər şeyi yaxşı bilən mənəm." Günlərin bir günü qurbağalar gölün kənarında gəzişirkən birdən kərkədan suya girməyə başladı. Kərkədan sakitcə əyləşib su içirdi. Qurbağaların hamısı heyrət içində lovğa qurbağanı seyr etməyə başladılar. Lovğa qurbağanın nəhəng kərkədanın qarşısında özünü necə aparmasını görmək istəyirdilər. Öz aralarında danışdılar: "Bu necə heyvandır? Elə biz bu heyvanı heç vaxt görməmişik. Nə böyüklükdədir." Lovğa qurbağa isə özünü sındırmadı. "Nə var burada? Hadi bir qurbağadır da. Nə böyük bir şeydir ki." O, hirsli halda havanın içinə çəkərək dedi: "Baxın, mən onun kimi ola bilirəm. Görün, nə boyda böyüyəm. Heç o mənim kimi böyük deyil. Mən ondan da böyüyəm." Qurbağalar dedilər: "Özünü çox yorma. Yorma, sənin kimi biri olduğunu bilirik. Sən kiçiksən, sən balacasan. Boş yerə inad etmə." Lovğa qurbağa deyilənlərə məhəl qoymadı. Havanı içinə çəkərək dedi: "Baxın, buruna bax ki, baxın görün, nə boyda olmuşam, nə böyüyəm. Heç bu kərkədan məndən böyük deyildim." Qurbağalar öz aralarında gülməyə başladılar. Bir tərəfdən də elə hey deyirdilər: "Kərkədan böyükdür. Kərkədan səndən dəfələrcə böyükdür. İridir, onun ayaqları, ağzı, qulaqları, burnu, hətta quyruğu səndən iridir." Az sonra qurbağa daha da nəfəs ala bilmədiyini hiss etdi və ağzına topladığı nəfəsi açmağa başladı. Peşman halda dostlarına dedi: "Siz haqlısınız, mən kiçik bir qurbağayam, o isə böyük bir kərkədan imiş. Mən nəfəsimi yığdım, böyük görsənmək istədim. Amma bu, buna nəfəsim, buna gücüm çatmadı." Qurbağa anladı ki, nə qədər özünü sadə aparsa, o qədər hörmətli olacaq. O qədər onu hamı sevəcək. Göydən 3 alma düşdü. Biri sənin, biri pətəyin bal arılarının, biri də nağılı oxuyanların.